Xəzər dənizinin sahildən çirklənməsinin qarşısını almaq üçün qabaqlayıcı tədbirlər görülür. Bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin şöbə müdürü Rasim Səttərzadə deyib. Onun sözlərinə görə, Xəzər dənizinin çirklənməsinin qarşısının alınması, azaldılması və ona nəzarət, eləcə də onun ətraf mühitin mühafizəsi, qorunması və bərpası üçün fərdi və ya birgə şəkildə bir neçə zəruri tədbirlər görülür. Sahildən çirklənmənin qarşısını almaq üçün burada bir neçə komponent var. O cümlədən direkt olan suların təmizlənərək Xəzərə axıdılması məsələsinin idarə olunması. Bununla bağlı bilirsiniz ki, iri miqyaslı layihələr həyata keçirir, yeni müasir təmizləyici qurğular qurulur, mərkəzləşmiş kanalizasiya sistemləri qurulur, köhnə təmizləyici qurğular modernləşdirilir, müasirləşdirilir, rekonstruksiya olunur. Bu arada Xəzər dənizinin ekoloji probleminin həlli istiqamətində 5 Xəzəryanı ölkənin ekologiya nazirləri və müavinləri Moskvada bir araya gələrək transsərhəd kontekstdə ətraf mühitə təsirin qiymətləndirilməsi haqqında protokol imzalayıblar. Bu isə artıq üçüncü protokoldur. Ümumiyyətlə, Xəzər dənizinin dəniz ətraf mühitinin mühafizəsi haqqında çərçivə konvensiyası, Xəzər dənizinin çirklənmədən qorunması, biomüxtəlifliyinin mühafizəsi, su resurslarının səmərəli istifadəsi, ətraf mühitə bütün mənfi təsirlərin azaldılması, bu sahədə Xəzəryanın ölkələrin əməkdaşlığı, elmi tədqiqatların aparılması, ictimaiyyətin bu məsələlərə məlumatlandırılması və cəlb edilməsi və s. məsələləri nəzərdə tutur. Rasim Səttərzadə onu da bildirdi ki, Xəzərin ekoloji probleminin həlli istiqamətində sahil boyu şimaldan cənuba kimi olan hissəsində də mütəmadi reydlər keçirilir.